Eğer sadece vaginal cavanlaşma dediğimiz, vaginal rejuvenasyon dediğimiz, yani o genişlenmeni aradan kaldıracak yani prosedüre göre müracaat olunursa, burada mütləq lazer proseduru icra olunur. Çünkü lazer, karbondioksid lazer yöntemiyle tam istediğimiz neticeni alırıq. Lakin birinci, ikinci dərəcədə məhz lazer yönteminde məqsəd nədir? Vaginada termiki bu yani təsir göstererek vaginanın divarında kollagen toxumanın yaranmasını sürətləndirir ve kollagen toxuma yarandığı zaman vaginal hissədə biz animasiyadan da göründüyü kimi məhz vaginal hissədə bir ay ərzində tam kollagenizasiya gedir ve tam nəticəmizi ala bilirik. Sağalma da tez olur. Bəli, sağalma tez olur ve xəstədə heç bir kəsik, heç bir iz qalmır. Yəni hətta heç bir həkim belə müayinə edib xəstədə hər hansı bir prosedurun olduğunu yani müəyyən edə bilmir. Sadəcə mən belə deyərdim ki, yəni cinsi əlaqə zamanı bu prosedurun yəni olunduğu hiss olunur. Həkim yəni